Şəhərində Prospekt yolunun kənarında yeni bir mənzilimiz çıxıb satışa. 3 otağa düzəlmə bir mənzildir. Qonaq otağıdır. Belə bir qonaq otağı var. Qonaq otağından mətbəxinə çıxışı var. Belə bir mətbəxi var. Mətbəxdən də balkona çıxışı var. 82 kvadrat kupçalı bir mənzildir. Kupçası əldə. Koridor hissəsidir. Geniş koridoru var. Mənzilə daxil olduqda sağda hamam sanuzel yerləşir. Aksesuarlar hər birisi mövcuddur. Bura isə böyüklər üçün yataq otağıdır. Burası bir yataq otağıdır. Bütün aksesuarlar, hər bir şey var. Jaluzi, işıqlandırması, çıl çırağı, hər bir şey mövcuddur. Bu mənzillə kim maraqlanmaq istəyirsə kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Var olun, sağ olun. Mənzilimizin qiyməti isə 136 min manat.